Astara rayonu ərazisində yerləşən Divəkə və ya Əlişə qalasında aparılan arxeoloji qazıntılar zamanı Azərbaycan tarixinə dair yeni faktlar verəcək maddi mədəni nümunələr aşkarlanıb. Qazıntı zamanı çoxlu sayda saxsı qabqalıqları, şirli və şirsiz qabqırıqları, fayans tipli qabqalıqları, eyni zamanda miniatür tipli saxsı qabda aşkar olunub. Abidədə aşkar olunan və xüsusi diqqət çəkən daş parçası üzərində kobuz şəkildə təsvir olunan şirbaşıdır. Daşın üzərinə diqqətlə baxdıqda şir təsvirinin daşın müxtəlif tərəflərində əks olunduğunu görmək mümkündür. Şir təsviri əzəmətin, qüdrətin simvoludur. Həmin daşın üzərində iki formada, həm arxa və ön tərəfində şir başları əks olunubdur. Daşın üzərində isə digər belə deyək ki, miniatür işlənməklə bağlı, həmin bunu hər hansı bir rəssam və yaxud da memar işləyibsə, digər mifik obrazlar çəkilibdir. Su boru xəttlərinin izlərinin bugünə qədər qorunub saxlanılması, hovuzların daxilində belə su boru xətlərinin izləri bugünə qədər qorunub saxlanmışdır. Həmçinin də qazıntının şərq hissəsində, belə deyə, hovuzların arasında diametri 40-40-a kanalizasiya sistemi aşkar olunmuşdur. Çox güman ki, həmin bu kanalizasiya sistemi əraziyə baxış keçilərkən bu su boru xətti üzü cənuba doğru istiqamətdə digər tikintilərlə əlaqəli olduğuna görə axıb buradan Astara çay ərazisinə axıb gedirmiş. Aparılan arxeoloji tədqiqatlar nəticəsində əldə olunan maddi mədəni nümunələr göstərir ki, möhtəşəm sirli memarlıq abidəsi Təbriz Memarlıq Məktəbinin ən böyük nümunələrindəndir. Ərazidə aparılan arxeoloji tədqiqatlar nəticəsində əldə olunan maddi mədəni nümunələr göstərir ki, ərazi Təbriz Memarlıq Məktəbinin ən böyük nümunələridir. Hansı ki, 13-cü əsrdən etibarən Azərbaycan mədəni mərkəzlərindən biri Təbriz olduğundan, məhz Elxanilər dövründən başlayır. Təbriz olduğundan Təbrizdə olan memarlıq üslubu və miniatür sənəti bütün Azərbaycan memarlıq abidələrinə öz təsirini göstərmişdir və burada da bunun izlərini görmək mümkündür. Eyni zamanda abidədən tapılan maddi mədəni nümunələr hansı ki boyalı, çox rəngli boyalı kaşın nümunələri bunun ən böyük nümunələrindən biridir. Abidənin cənuba doğru istiqamətində tikinti qalığı da mövcuddur ki, həmin tikinti qalığı yaşayış yerinə bənziyir. İlkin Rızayev, Rövşən Almazoğlu, Ləman Salihova, APTV Astara.